Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Putinin əmri ilə Rusiya ordusunun Ukraynaya geniş miqyaslı və faktiki dinç əhalinin qətliamı ilə müşahidə olunan hücumu onu göstərir ki, Kreml rəhbəri qarşısında qoyduğu mənfur məqsədlərə çatmayınca dayanmaq fikrində deyil. Qərb ABŞ NATO-da azğınlaşmış Rusiya rejimi ilə birbaşa savaşa girməyin dünya nüvə müharibəsi ilə nəticələnəcəyindən ehtiyat edir. Deməli, yeganə ümid Ukrayna dövləti ordusu və xalqının müqavimətinə və bununla paralel Rusiya xalqının hərbi əməliyyatları kütləvi etirazları səbəbilə Putin rejiminin devrilməsinədir. Bəs görəsən hazırki durumda Putinə qarşı gözlənilmədən hərbi siyasi çevriliş həyata keçirilə bilərmi? Buna Rusiyada real şərait varmı? Moderator az bu sualla bir neçə siyasi şərhçiyə müraciət edib. İndiki şəraitdə Rusiyada 1991-ci ildəki küçük zamanı Qorbaçovun başına gələn Faros tədrici formasında çevriliş mümkündür. Keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov, bəlkə də indiki şəraitdə Rusiyada 1991-ci ildəki küçük zamanı Qorbaçovun başına gələn Faros tədrici formasında çevriliş mümkündür. Putinin zəif yeri əlaqələrdir. Yəni tutaq ki, o bunkerdə olan vaxt ətrafla rabitəsi kəsilsə, ölkə artıq digər qüvvələr tərəfindən idarə olunacaq. Hər halda Ukraynada hücumlar davam etsə, Rus ordusu hətta Kiyevi götürsə, belə ümumi vəziyyət dəyişməyəcək. Artıq görünür ki, Ukrayna xalqı həm Rusiya, həm Qərb üçün gözlənilmədən işğalçıları ölkə ərazisindən çıxarmağı milli hədəf kimi qarşısında qoyub. Milli dini mənsubiyyətə, siyasi maraqlara və s. baxmayaraq hamı birləşib. Və dediyim kimi, hətta iri şəhərlər işğal olunsa belə Ukraynada güclü partizan müqaviməti başlayacaq ki, bu da Putin rejiminin sonunu yaxınlaşdıracaq. Düşünürəm ki, Putinin Rusiya daxilindəki yeganə daha ciddi opponenti məhz ordudur. Bu, yaxın bir il ərzində mümkün olacaq bir ssenaridir.